Seç bir dənə maşın var. Görək Pərvizə nə qədər endirim eləyərlər yani. Yəni qardaş belərik də, yani Pərviz idi ha. Salam əleyküm. Salam əleyküm. Rafail ilə danışıram. Bəli. Necəsən ay Rafail? Sağ ol. Sən narahat eləyən Pərviz Bülbülədir, meyxanaçı tanıyırsan? Tanıyıram. Lap gözəl. Necəsiz, yaxşısınız? Sağ ol. İnternetdən götürdüm Rafail nömrəni maşına görə. Qara bir dənə orada maşın var. Bəli. Öz maşınımdır. Aha. Yəni şöyle. Onun son qiyməti nədir ay Rafail? Son qiymətini nə deyirsən? Vallahi deyirəm, elə son qiymət qoymuşam vallahi. Yəni dedim, əvvəl 31-ə qoymuşdum. Aha. Sonra çıxartdım, elə 29-u dedim ki, son qiyməti olsun. Yəni ki, maşın bez problem maşındır da, bez problem. Yəni, sənə zəng eləyən oğlan da bez problemdir ya. Yəni ona görə deyirəm, bu necə tutuşduraq indi biz biraz aşağı. Əviz, valla sənə hər şey qurban, valla. Sən xoş görünərəm, çox sağ ol. İnan ki, vallahi deyirəm, indi onu deyirəm, Rus maşında götürmüşəm. Yəni ki, o elə qiymətli şey, yəni. İndi bax, oğlum da yanımdadır, atıbala yığmışıq səni. Uşaq da elə bilir ki, mən. İndi uşaq da mənə güvənib ki, Azərbaycanda hörmətli adamdır. Uşağı da gördüm, biraz bir təhər danışırsan, uşağı göndərdim, su gətirməyə. Bilməsin də, qardaş, bu bir abırsılıq oldu biraz. Mən dedim, 3-4 min, 5 min düşərsən aşağı. Nə gedər? Nə bilim, 3-4 min düşərdin aşağı. Gələrdi biz də sənə uşağı unut oyunda xəzalətindən çıxardıq. Hə, İska, nə deyirsən, papa ilə alaq bu maşını. İstəyirsən, özü edirsin sən, İska edinlə. Dinə salam, mələkim. Salam, Allah səhəm. Nə, atama maşını neçəyə verərsiniz? Atama maşını neçəyə verərsiniz? Atana söhbət edək, yaşı olacaq, yaşı olacaq. Allah can sağlığı versin. Allah can sağlığı versin. Kim nəyir, özünə nəyir? Sənə kim nəyir, özünə nəyir? Kim nəyir, özünə nəyir? Öpürük, Rafail, əlaqə saxlara, qardaş. Əla, çox sağ ol, günə, var ol. Sağ ol, əzizim, sağ ol. Doğrudan kimi neyinir özünü?